Hamıya salam dostlar, kanalıma xoş gəlmişsiniz. Bugün nəli fərqli bir video ilə qarşınızdayım. Yorumlardan mahnı eləyəcək bugün, amma biraz fərqli olacaq. Hamı normal bir bit götürür və həmin bitin minusun üstündə mahnı düzəldir. Nəli mən özüm mahnını hazırlayacağım və ondan yorumlardan mahnı eləyəcəm. Mahnını mən gitara ilə və piyano ilə düzəldəcəm. Bir də bit səsi vermək üçün ağzımdan beatbox eləyəcəm. Birinci necə olacağını göstərim sizə. Saçlarım zor, mükəmməl və səkan Ripotsuz az, həyat hələ uğurlar Əhəla video olub belə davam Telefuz, qəşək yollan Videoları biraz uzun elə Videoları biraz uzun elə Montaj əlatir ki istəyə Montaj əlatir ki istəyə Videoları biraz uzun elə Videoları biraz uzun elə Montaj elatir ki hissiyyə Montaj elatir ki hissiyyə Hansı komandanı tutursan Süper video olub sən loxsan Videoları biraz uzun elə Videoları biraz uzun elə Montaj elatir ki hissiyyə Montaj elatir ki hissiyyə Videoları biraz uzun elə Videoları biraz uzun elə Montaj elatir ki hissiyyə Montaj elatir ki hissiyyə Varam video xoşunuza gəldi. Mən şəxsən bu videonu düzəldəndə çox əyləndim. Bəstələməyə mahnını ardıca 1-2 saat vaxtım getdi. Normalda daha çox gedərdi, amma içimdən gəldi. Yəni necə deyim, xoşuma gəldi bunu eləyəndə, özümə də ləzzət elədi bunu eləmək. Daha çox musiqili videolar istəyirsinizsə, bunu mütləq kommentlərdə yazın. Hansısa bir minusun üstünə oxumağını istəyirsinizsə, həmin minusun linkini və yaxud da adını yazın. Ya da yenə öz bəstəm olmağını istəyirsinizsə, onu da burada yuxarıda, ya burada, ya da burada. Bir dənə anket çıxacaq, onu dolduraraq bildirə bilərsiniz mənə. Bir videonu bəyəndinizsə, mütləq like eləməyə və kanala abunə olmağı yadınızdan çıxarmayın. Sağ olun, salamat qalın.